gelme de abi de bitiriyor. Hem yok benden aralıyor. Ben icra başçısıyla demişim. Benden yok ey ben camiattan aralıyam. Karantin kaydaları pozmuram ki benden aralıdır. Haş indi. Ben rayon icra başçısını. Yerici değilim götürdüm. Evini taşıyorum. Ben çaktı yadımdan. Polis mukavemet gösterir. Polis mukavemet gösterir. Bak görürsünüz. Polis mukavemet gösterir. Çekiliş yaparım. Benden aral durun. Sen yardımda sakla yüzümü. Yakşı. Senden görüşeceğim. İmunoy senden görüşeceğim. Telesmesen. Kimden korkurum ha? Bak polis mukavemet gösterir. Haş edin, benden aralı durun. Ben karantin rejimini pozmuram. Benden aralı durun da haş edin. Bu. Koş sonra danışarım, koş sonra danışarım. Vaziyet burada çatır. Vaziyet sonra danışarım, yığırım seni. 597-05-09 bir defa 857-05-09 05-09 kaç elemen aral durun kenara çekin. Telesme sen. Senin o pagonun çiğnin ağırlığı gelir. Telesme sen. Malla doy. Telesme sen. Bugün tatil benim kimi oğlanlarla, rahmetli vezir kimi, Miraç kimi oğlanlarla fəxr eləməlidir. Bugün benim malım gedib qarış sonrasında otlaya bilmir. Sizə ben kulaq astım dediniz, müqavilə bitməyibdir. Ramiz müəllim. Bir dəqiqə. Müqavilə bitməyibdir. Bir dəqiqə. Müqavilə. Müqavilə. Müqavilə qarış sonrasında. Kulaq as. Üzür istəyirəm. Birinci islahat dövründən oldu. Bəli. Kulağa. Örüş torpağını zəbt eləyib əkən adama nə qədər cərmə yazılır? Bu barədə. Nə qədər cərmə yazılır? Necə?
örüş torpağını zəhd edib götürən adamlara nə qədər cərmə yazılır? Bu ayamla komitəs tərəfindən gəlib, baxılıb, cərmə biz, olan məhz. Siz bizi, siz bizi işqilanmadığınızın nümayəndəsi kimi. Mən sizə xalqın nə qədər cərmə yazılır? Deyirəm ki, onu mən bilmirəm. Ayşa, siz onu bilmirsiniz. Natiq müəllim gəlib, baxılıb. İndi Natiq müəllim də bugün burada olmalıydı. Cərmələri cəmaata, xalqa bəyan eləməliydi. Kartanı getirmelidir, kartanı getirmelidir, örüş zonaları hamısı traktorla mar olanmalıdır, takılı arpanı saklamak kaydasıyla. Çünkü Allah Teala, Allah Teala bize Kur'an'la takılın arasında seçim bırakanda, büyük Kur'an'ı taklayabilirsiniz, takılı yok. Biz takılı hiç vakti düşman değiliz. Niye yoncalar kişiler bir kelime dinlenmiyor? Niye bizim iki tane oğlanımız içeride yatır, Cenab Fatih cemaatin içinde kulak at. Yok. Cenab Fatih, Cenab Fatih icra numayendesi de buradadır. Sizin yanınızda söz verdi ki, gedirəm o uşaqları bırakam. Eğer karantin pozulubsa, niye o tarafta pozulmur? Niye pozulmur? Ben ona göre sizlere fahiş eledim ki cemaattan. Kenar çekilin, garantini nezere ala. Hemen her türlüğünde reisin mavini buradadır. Özü de izah edin. Elemenle reisin mavini tuttu da onlar. Onlar yüzüne şahitli. Buna var müraciyetini koydu ki o. Yedini sözü emel eylesin bu kanda. Böyle. Bugün Cenab-ı Prezidentimiz gösteriş verir ki icra batçıları halkın içinde olmalıdır. Bugün bəli, bugün de olmalıdır. Bize hizmet eylesin. Biz halkız. Biz halkız. Ondan ilave benim bir tane ustacım var ki ben sağlamlığımı Qarabağ torpağına koymuşum. Ben Tərtərdə vuruşub. Tərtərdə benim kanıma toptu. Ben ona göre, bugün kimse torpaq götürmelidir. Ben Qarabağda dayanası değilim. Benim sözüm bu kadar, ben çekilirim Qarabağ. Çok tanışırsınız. Hamza hazır. Hamza hansıdır bir gece ya. Hansıdır o torpağın hayatınızda. Seyircizade olardı. Şimdi oldu giden. Yaşa. Ben. Cemaat tanışır da ben deyinirəm ki. Yox, ay kardeş, mənə kimisə sözünü eşitməyə haqqım yoxdur. Eşitmirəm. Deyirsiniz, eşitmirəm sizi. Nə qədər eşitmək olar sizi? İcra başçısı gəlir cemaatı, bax belə hansı ki, söz verir, yalandan yastıq qoyur cemaatın başının altına, çıxıb gedir. Millət də deyə haqlı olaraq şikayətini bilir. Tutarsınız məni, gedir Daxil İşlər Nazirliyinə. Nə bilim, MTN-lə, Milli Təhlükəsizlik Nazirliyinə gedəcəm, Dövlət Təhlükəsizlik Xidmətinə. Hara lazımdır gedəcəm. Mənim dedəm şəhid olmayıb ki bu torpağın uğrunda. Hansı ki kimlərsə gedə cəmaatın haqqını yeyə, mən də sakit duram, yerimdə oturam. Yox, aranı qarışdırmıram. Mən burada. Bir dəqiqə dayan. Bir dəqiqə dayan. Mən burada kimisə, ay cəmaat, xahiş eləyirəm, mən sualıma cavab verin. Sizi mən toplamışam bura. Məni kim çağırıbdı? Ay sağ ol. Məni çağırıblar, gəlmişəm. Siz nə tərki gəlirsiniz? Mən də xalqın xidmətindəyəm. Mən deputatı gözləyirəm, ey. Hanı bizim o deputat? Hanı icra başçısı? Cəmaatı deyə belə verib qabağa, millətin haqqını yer. Qaynanasının adını olan torpaqdan danışsın başçı. Katibəsinin anasının adını olan torpaqdan danışsın. Mülklərindən danışsın, ey. Belə cəmaatı burada şeyləməsin, yalandan icra başçısı. İcra başçısını bana tanıtmayın, ey. Mülkünün varının sayı hesabı yoxdur. Yalanlar xalqın başına hatta yastıq qoyur burada. Hə, cavanlar. Mən tutarsınız. Mənim dədəm canını verməyib, mən sizin qavanızdan qaçam. Hələ polis mənə müqavimət göstərir. Mən xalqın polisinə güvənirəm. Dövlətin polisinə güvənirəm. Polis də mənim üstümə cumur ki,
Mən azad video blogerəm. İstədiyimi də çəkib paylaşa bilərəm. Kimsə mənə müdaxilə eləyə bilməz. Onu bağla, bunu bağla. Nədir? Millət görür deyə, xalq görür deyə, problem yaşayasınız deyə cəhənnəmə yaşayın. Qara yolun qarası adını dalınca. Onsuz da bu xalq problemin içərisindədir. 7 manatda nətə pres alsın bu? Hörüş torpağı ola ola. 127 hektardan 1 hektar yer yoxdur camaat otarmağa. 2 dənə çoban. Mənim üstümə gəlirlər. Mənim günümə saatıma baxın. Mən kimlə dostum, yoldaşım? Kənarda. Amma ortada xalq varsa mən xalqın yanındayam. Bunu biləsiniz. Xalqı tapdıyırlar. Rıza ömrüzə. Sağ ol. Qardaşı Əkbər. Bu xalqı tapdıyır. Kimin qohumudur? Xətərdə rəis müavinin qohumudur. Konkret olaraq, bəli. Sadəcə olaraq münaqişəli yeri pişdirib gecə ilə, günüz də yox, gecə ilə pişdirərək münaqişəli yeri. Cəmaatı polis də düzdürüb oraya ki, götürməyəcəyik. Cəmaat heyvanı, örüş yerinə heyvan verməsin. Otların götürsün deyə. Mən xahiş edirəm, sakin. Heç bir vətəndaş da taxıl yerinə, arpa yerinə heyvan verməyir. Mən xahiş edirəm sakinlərdən də. Burada örüş torpaqları kimin varsa, hamısının adını çəkin. Burada iki nəfərlə qəsdi qərəzcilik söhbəti yoxdur. Cəmaat örüş torpağını istəyir. Bu örüş torpağı cəmaat üçün verir. Tərtər rayonunun 90% kəndində bu problem var. Sadəcə cəmaat hamısı bir araya yığışmır deyə karantin qaydalarıdır. Nə var Məhəmməd? Karantin qaydalarıdır, evdən çölə çıxa bilmirəm. İnəyimə pres ala bilmirəm. Nə var Məhəmməd? Gedib 10 manata alaq vurub gətirib 6 manatını nəyə yedirtməliyəm mən? 23 ildir islahat gedib, deyir ifaqan yoxdur. 23 ildir bu islahat gedib sən. Hə, 23 ildir müqaviləsi bitməyib. Hələm icra başçının mavinlə baxıb, deyir ki, onların müqaviləsi bitməyib. Utanmır da, hələm danışır ki, örüş torpağını. Bunlar da bu torpağı. Örüş torpağını kim müqavilə bağlaya bilər? Qeyri qan. İndi bax, ay cəmat, bax bunu burada deyirəm biləsiniz. İndi bax bu konsertdən sonra var ha, Ziya Mahmudov çağıracaqlar polis şöbəsinə. 200 manat maaş cərimə yazıblar karantin rejiminin qaydaları pozduğuna görə. İndi bir dəqiqə, indi məni polisə müqavimətdən, indi icra başçısı tapşıracaq ki, Mahmudov Ziyyə sutka verdirin. Amma, bax, 5 saatda... Polis mənim üstümə cumhur, mən dövlətin polisin yanındayam, polis də mənim üstümə cumhur. Cümsür, mən indiyənə qədər, bu mən... Mən... Polisdir, çəkiliş edir. Ay prezidentimiz, hara baxırsınız? Bu insan jurnalisti polisdir. Çəkiliş edir. Nəyinə aparan rəisə verək ki, bu insanlar cərmələnsin. Bu insanlar, bu jurnalistlər orada çəkiliş edir. Onunla bağlı çəkiliş edir. Tutasınız məni. 150 manat. Məni öldürməyəsinizsə, o səhv eləməyin. Əgər öldürəsinizsə, aparın öldürün. Amma bilin ki, məni tutsaq, hüquq müstəvisində sizlə axıra kimi mübarizə aparacam. Ki, aparıram da. Bir dəqiqədə, yoldaş Şabanov, 65 yaşınızı keçmişsiniz, siz karantin qaydasını pozursunuz, niyə siz tutulmursunuz? Yox, elə sakin bir şey eləyək kimi, bunu su apar, basırsınız içəri. Bizim qazılığımız var, çıxmışı baxın. Cəmaatın da var da, nə? Sən olar... Əks istiqamətə yönətmirəm, ey! Bu islahat 98-ci ildə olub, o vaxtda... Yox, ey! Mənim dediyim, iki nəfər tutub aparıb basmışsınız, xaş elə mənə kənarda durun. Yox, ey! İki nəfər aparmışsınız, içərdədir ki, karantin qaydaları pozursun. Sizin 65 yaşınızı ötürsün. Nətər sizi toparan yoxdur, karantin qaydasını pozmursunuz siz. Yox, ey! Çölə çıxmaq olmaz, ey sizə! Olmaz, nədə sizə virus qorxur sizdən? Nədə işimiz eləyək? Dedik, nəsini demişsiniz? Nəsini qalın gəlir? İndirəm məndəsi, belədiyəmək, gedəcək, yerindəmə yüngülür. Baxın. Konkret olaraq, Nadir Məlimək sizi öldürür. Keçən dəfə Cənab Bakıda gəldi. Hanı Nadir Məlimək? Arpa yerindən, buğda yerindən. Arpa ilə buğdanı otarmır. Heç otarmaz.
Ne vaxt, ne vaxt veriləcək yerə? Və nə vaxt? Öz sahəsi kimi bilirsən? Nə vaxt veriləcək? Nə vaxt veriləcək? Vaxt, vaxt təyin edilir. Vaxt təyin edilir. Nə vaxt veriləcək? Sabah gəlib veriləcək cəmatı. Bəli, bəli. Nə verir? Görüş bu mahal cəmatı. Görüş bir də dəqiq. Hansının kimi qanunda müddəti qalır? O məhkəmə yolundan həll olmalıdır. Məlum, orada məhkəmə bir iş yoxdur. Yox, hörüş torpağı nətər müqavilə bağlanıla bilər? Hörüş torpağı nətər müqavilə ilə verilir? Bax, mənim maraqlısı budur. 98-ci ildə verilir. Hə, verilsin. Nətər müqavilə ilə verilə bilər ki bu? Karantin, bir də xahiş edirəm. Bir də xahiş edirəm. Karantin qaydaları pozulanda aparırlar şöbəyə, oradan da promoyu qaldırırlar məhkəməyə, sırazı məhkəmə qərar verir, adam basırlar içəri. Niyə indi bu məhkəmə sırazı qərar verə bilmir ki, bu sakinlərin neçə vaxtı bu problemi var? Cənab Mavin deyir ki, 98-ci ildə müqavilə bağlanır. Siz eləyin də, niyə bizi tuta bilirsiniz? 15 ildən artıq bağlanır. 98-dən 22 ildir. 23 ildir, 23 ildir. 23 ildir. Spor eləmiyində deyildi, traktor gəldi, matik məlif gəldi. Aranı geçim. Gəlsin lan, polis mənə qarşı öldürməyəcək. Polis patoq mən şey yapıyorum. Polis mənə aparacaq şöbəyə də. Mən sabit deyil, xaç elə mənə aral durun. Var məlli. Məndən aral durun. Mən kəndimə gəldim, aral dur. Aral dur. Sən aral dur, sən haqqı geçmişəm. Kim qoruyursan, nə qoruyursan, aral dur. Bizim xidmətdəki adamımızı boşatırlar, nənə qurban. 4 gündə onu balalarda mən qarı o çəkirəm. Bax, bu deyir danışa bilmirəm. Qardaşı xəstədir, yeri yoxdur, mal otara bilmir. Qalıb belə də, pensiya, ikisi də pensiya, əlirdilər. Özünüz, adınız, familiyanız? Əliyevə Aynur. Bunun mal otarmağa, qardaş, yeri yoxdur. Bax, bu sakinlər neyinəsin, qardaş? Belə yüzlərlə sakin var Hüsənlidə, yüzlərlə. Nəinki Hüsənlidə, Tərtər rayonunda bu problem əksər kətlərdə var. Heç kəsə, heç